Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Ermənilər Laçını minalayıb. Bakı nə etməlidir? Erməni terrorçularının Laçında minalar bastırdığı faktı şəhəri tərk etmələri üçün verilən vaxtın Kəlbəcərdə və digər ərazilərdə olduğu kimi əleyhimizə işlədiyini təsdiq edir. Minaların piyada əleyhinə olması da göstərir ki, hədəf Laçına qayıdacaq mülki azərbaycanlılardır. Buna paralel olaraq evlərin və meşələrin yandırılması ermənilərin bölgəni sakit tərk etmək niyyətində olmadığını təsdiqləyir. Heç kim zəmanət verə bilməz ki, kompensasiya almaq üçün yandırılmayan evlərə sürpriz minalar qoyulmayacaq. Bunların qarşısını müəyyən qədər almaq üçün nələrsə edilməlidir. Minaların bastırıldığı faktını əsas götürərək çıxarılma prosesini Azərbaycan ordusunun müşahidə etməsi tələbi irəli sürülə bilər. Elektrik enerjisinin dayandırılması tarixi irəli çəkilə bilər. Məlumatlara görə Laçın şəhəri və Zabuqda qalan ermənilərə avqustun 20-sindən sonra elektrik enerjisinin dayandırılacağı deyilib, bunu daha tez etmək ermənilərin çıxmasını sürətləndirər. Armen Aşutyan. Brüssel və Moskvada Azərbaycan və Ermənistan liderlərinin görüşü hazırlanır. Brüssel və Moskvada Ermənistan və Azərbaycan liderlərinin görüşü hazırlanır. Konkret AZ xəbər verir ki, bunu Ermənistan Respublika Partiyasının sədri müavini Armen Aşotyan avqustun 16-sında jurnalistlərlə görüşündə deyib. Ətraflı o bildirib ki, həm Brüssel, həm də Moskva Ermənistan və Azərbaycan liderlərinin görüşünə hazırlaşır. Aşotyan əmin edib ki, Brüssel bunu edir. Eyni şeyi Moskvanın bəyanatlarından da görmək olar. Gündəlikdə nə var bilirikmi? Brüsseldə nə qədər görüş oldu, ondan sonra bir əsir də qaytarılmadı. Paşinyan hətta bunu edə bilmədi deyə Aşotyan qeyd edib. O, imzalanmış sənədləri deyil, Paşinyanın verdiyi vədləri təhlükəli adlandırıb. Laçın ətrafında gedən proseslər xəyanətdir. Hakimiyyət bildirib ki, 9 noyabr bəyanatının icrası təhlükəsliyimizin təminatıdır. Ancaq Laçının təslim olmasını nəzərdə tutulmadığını nəzərə alsaq, bunu da bacarmadılar. Cəmaat Azərbaycanın yol çəkdiyini xəbərdar edəndə hakimiyyət müxalifəti Azərbaycan gündəminə xidmət etməkdə ittiham etdi. İndi də Laçının təslim olmasına Zəngəzur dəhlizini verməmək argument gətirirlər deyə Armen Aşotyan vurğulayıb. Ordumuz Laçına girsin gözləyə bilmərik. Erməni terrorçularının Laçında minalar bastırdığı faktı şəhəri tərk etmələri üçün verilən vaxtın Kəlbəcərdə və digər ərazilərdə olduğu kimi əleyhimizə işlədiyini təsdiq edir. Minaların piyada əleyhinə olması da göstərir ki, hədəf Laçına qayıdacaq mülki azərbaycanlılardır. Buna paralel olaraq evlər və meşələrin yandırılması ermənilərin bölgəni sakit tərk etmək niyyətində olmadığını təsdiqləyir. Heç kim zəmanət verə bilməz ki, kompensasiya almaq üçün yandırılmayan evlərə sürpriz minalar qoyulmayacaq. Bunların qarşısını müəyyən qədər almaq üçün nələrsə edilməlidir. Minaların bastırıldığı faktını əsas götürərək çıxarılma prosesini Azərbaycan ordusunun müşahidə etməsi tələbi irəli sürülə bilər. Elektrik enerjisinin dayandırılması tarixi irəli çəkilə bilər. Məlumatlara görə Laçın şəhəri və Zabuqda qalan ermənilərə avqustun 20-sindən sonra elektrik enerjisinin dayandırılacağı deyilib, bunu daha tez etmək ermənilərin çıxmasını sürətləndirər. Rusiya sülh məramlıları Qarabağa niyə gəldilər və onlara indi ehtiyac varmı? Təhlil: Azərbaycan ordusu qisas antiterror əməliyyatı keçirdikdən sonra regional məsələlərə dair bir sual da aktuallaşır. Rusiya sülh məramlılarına ehtiyac qalıbmı? Suala cavab axtararkən lenti bir qədər geri çevirib soyuqqanlı yanaşma ilə 10 noyabr bəyanatından əvvəlki və sonrakı vəziyyəti təhlil etmək lazımdır. Azərbaycan ictimaiyyətində Rusiyaya qarşı münasibət bir mənalı olmasa da, Moskvadakı bəzi dairələrdən Bakıya hərdən bir təhdidlər səslənsə də, dövlətlər arası əlaqələrdə iki ölkənin strateji xətləri mövcuddur. Cəmiyyətdə səslənən Rusiya əvvəldən Qarabağa sülh məramlı yerləşdirməyi planlaşdırırdı və Azərbaycan da buna razı idi. Fikri diskussiya platformalarını bəzəsə də əsl həqiqət tam başqa cür olub. Birincisi, Rusiya sülh məramlılarının Azərbaycan torpaqlarına gəlişi müharibənin gedişatında, daha doğrusu müharibənin bitməsinə əminlik yarandıqdan sonra razılaşdırılıb. Azərbaycan Rusiyanın təklifinə cavab olaraq təcili şəkildə Moskvadan sülh məramlı kontingentin şəxsi heyəti və texnika sayı ilə bağlı siyahı istəyib. Siyahı Bakıya təqdim edildikdən sonra Azərbaycan dövləti təhlükəsizliyi mühitindən tutmuş gələcək strateji maraqlarına qədər hamısını incəliklə təhlil edib və Bakı-Moskva üzərinə həqiqətən də sülh məramlı parametrlərlə öhdəlik yaradan missiya yükləyib. Bu istiqamətlərin müəyyən edilməsində təbii ki, Azərbaycanın strateji müttəfiqi Türkiyənin də əməyi keçib və Bakı ilə Ankara birgə məsləhətləşmələrlə Rusiya qoşunlarının işğalçı kimi deyil, sülh yaratmanın bir elementi kimi regiona daxil olmasına yaşıl işıq yandırıblar. Bəzi insanlar haqlı olaraq belə bir sualı müzakirə səhnəsinə çıxarırlar ki, bəs niyə NATO sülh məramlıları Qarabağda peyda olmayıblar? Çünki NATO ümumiyyətlə Moskva ilə konfrontasiyanı dərinləşdirmək meylindən qaçmaq üçün regiona qoşun göndərmək planını nəzərdən belə keçirməyib.
Ümumiyyətlə 44 günlük müharibənin gedişatında Qərb ölkələrinin öz qoşunlarının regionda gələcək dislokasiyasına dair Bakıya hər hansı qrafik təqdim etməsi inandırıcı deyil. Digər vacib məqam Azərbaycan-Rusiya sülh məramları ilə NATO qüvvələri arasında paritet qurması, yəni həm Kremlin təyin etdiyi say və NATO hərbçilərinin eyni zamanda bərabər əsaslarla Qarabağda xidmətinə razı olmazdı. Bunun əksi regionu poligon vəziyyətinə gətirərdi, çünki hamının bildiyi kimi Rusiya ilə NATO əks qütblərdir. NATO Cənubi Qafqazda Rusiyanın qarşısında Türkiyənin keçməsini Moskvanın ehtimal olunan ambisiyaları qarşısında neytrallaşdırıcı təsir kimi dəyərləndirdi. Azərbaycanla Türkiyənin koordinasiyası ilə Rusiya qoşunları Qarabağda sülh müqaviləsinə gedən yolda rol alırlar. Hərçənd ki, ara sıra Rusiya tərəfindən ikibaşlı mövqenin hakim olduğu zamanlarda sülh məramlılar da ayağı sürüşkənlik nümayiş etdirirlər. Amma Azərbaycan hər hansı mübahisəli məqamın aradan qaldırılması üçün Rusiya Xarici İşlər Nazirliyi Müdafiə Nazirliyi ilə operativ əlaqə yaradaraq problemi yox etmək yönündə çalışır. İndi sülh məramlılar Azərbaycanın həyata keçirdiyi və bundan sonra atacağı addımların qarşısına keçmək vəzifəsinə malik deyillər, qisas da bunu göstərir. Bunları qeyd etmədən yuxarıdakı suala verəcəyimiz cavab aydın olmazdı, indi keçək həmin sualın açılışına. Rusiya sülh məramlılarının çıxarılması 10 noyabr bəyanatına əsasən həmin tarixin 5 ilinin tamamında reallaşmalıdır. Bəyanata görə bu müddət uzadıla da bilər. Sənəddə nəzərdə tutulmasa belə prosesin tez yekunlaşmasının gerçəkləşmə hüququ da istisna edilmir. Qisasdan sonra qanunsuz erməni silahlı dəstələrinin Qarabağdan çıxması sürətləndirildiyindən sülh məramlıların da getməsi aktual məsələ kimi görünsə də hələlik məsələnin bir qədər təxirə salınması daha pragmatik addımdır. Sülh məramlıların Azərbaycan ərazilərindəki xidmətinə son qoyulması yalnız təhlükəsizlik mühitinin yenidən dəyərləndirilməsindən sonra baş tutacaq, amma bu barədə hələ mütləq bir qərar yoxdur. Çünki erməni silahlıların hamısının çıxması belə sülh məramlıların da dərhal geri dönüşünü şərtləndirmir. Ona görə ki, ortada mülki erməni əhali ilə Azərbaycan ordusunun hər hansı insident riski qala bilər və bu zaman sülh məramlılar tarazlayıcı bir mövqe ilə Azərbaycanın maraqlarının tez təmin olunmasına yardımcı olarlar. Bundan sonrakı gedişatlarda irili xırdalı bəzi problemlərin ortaya çıxacağı gözlənilsə də nəticədə Azərbaycan-Rusiya sülh məramlılarının müvəqqəti xidmət göstərdikləri ərazilərində özünün suveren hüquqlarını konstitusion normalarla bərpa edəcək. Şoygu Erməni Müdafiə Naziri ilə Qarabağdan danışdı. Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Moskvada keçirilən Beynəlxalq Təhlükəsizlik Konfransı çərçivəsində Ermənistanın Müdafiə Naziri Suren Papikyanla görüşüb və danışıqlar aparıb, Modern AS xəbər verir ki, məlumatı Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti açıqlayıb. İd olunur ki, nazirlər digər məsələlərlə yanaşı Rusiyanın Dağlıq Qarabağdakı sülh məramlı missiyasının fəaliyyəti ilə bağlı da müzakirə aparıblar. Əvvəlki kimi biz də sizin kimi əminik ki, əsas sabitləşdirici amil bütün təmas xətti boyunca atəşkəsdir, Rusiya hərbi idarəsinin rəisi danışıqlar zamanı bildirib. Şoygu həmçinin erməni tərəfdaşına beynəlxalq ordu oyunlarının və ordu 2022 beynəlxalq hərbi texniki konfransının açılışında iştirakına, eləcə də Moskva beynəlxalq təhlükəsizlik konfransındakı fəaliyyətinə görə təşəkkür edib. Öz növbəsində Papkyan qeyd edib ki, onlar ilin əvvəlindən bəri ikinci dəfədir görüşürlər və bu iki tərəfli Ermənistan-Rusiya müttəfiq əməkdaşlığının yüksək səviyyədə olduğunu göstərir. Bu görüş bizim üçün çox vacibdir. Biz Ermənistan-Rusiya əməkdaşlığının əldə edilmiş səviyyəsini, eləcə də Rusiyanın Cənubi Qafqazdakı mövcudluğunu yüksək qiymətləndiririk, Ermənistanın müdafiə naziri bildirib.